Dəyərli Livestream FM izləyiciləri, bugün sizinlə çox maraqlı bir mövzunu müzakirə eləmək üçün buradayıq və çox dəyərli bir qonağımız var, Günay Məsimovadır və Bakı Təhsil Məlumat Mərkəzinin rəhbəridir. Bizi qarşıda təhsillə bağlı, ümumiyyətlə ailə və dəyərlərlə bağlı çox dəyərli mövzular gözləyir. Günay xanım, əslində BIC elə bir ailədir ki, çox böyük və çox dərin kökləri var. Mən bu sürprizi sizə istədim indi eləyim. 23 il əvvəl mən də əslində həmin ailənin bir üzvü olmuşam, iştirakçısı kimi və xaricdə təhsil ala bilmişəm. Ha, bizim məzunsunuz demək. Bəli, orada o vaxt iki proqram var idi, FSA var idi, CCI var idi. Hər ikisindən də imtahan vermişdim. Düzdür, o vaxt onu ciddiyə almırdıq. Düşünürük ki, bu sadəcə bir sürreal bir fürsətdir, yəqin ki, yaralanma olmaz. İndiki Jazz Center-da. Amma nəsib oldu, getdi və həqiqətən də faydalandıq. Siz elə iş görürsünüz ki, mənə elə gəlir ki, onun bəhrəsini bəlkə də illər sonra sizə onsuz da kifayət qədər çox məzun hiss elətdirir. Bax, hər gün demək olar ki, hansısa həyat bir situasiyada belə insanlar qabağıma çıxır ki, kim ki, ya keçmişindən danışır, ya övladını bizə gətirib artıq və məlum olur ki, bax, onun valideynlə də haçansa işləmişik, hansısa bir yol çizmişik və xarici təhsil alıb qayıdıb. Bu bizim üçün böyük qürurdur. Təhsilin özü çox məsuliyyətli bir anlayışdır və ailədən başlayır. Ailə də ki, məsələn sizdə də köklü bir ailədən gəlirsiniz, müəyyən dəyərlər və prinsiplər var. Mən istərdim mövzumuza elə o istiqamətdə başladaq da. Məsələn sizdə ötürülən prinsiplər hansılar olub, hansılar sizdə sanki bərkiyib qalıb tətbiq eləmisiniz və növbəti nəsillərə də onları ötürürsünüz. Mən özünüz bilirsiniz, yazıçı ailəsindənəm. O vaxtı anlamırdıq. O vaxt sadəcə biz biraz elə bir fərqlilik kimi görsənirdi. Çünki formatdan kənar idik, belə deyim. Mənim atam məktəb təhsilinə bir o qədər fokus deyildi. Başqa valideynlər qiymət istəyəndə övladından, məktəbdə yaxşı qiymət, yaxşı davamiyyət istəyəndə mənim atam onların heç birini istəmirdi. Bizə verdiyi tapşırıqlar tamam başqa olurdu. Çalışma eləməmisən, eləmə, ev tapşırığını eləməmisən, eləmə. Amma mənim tapşırıqlarımı elə. Onun tapşırıqları nə olurdu? Hansısa bir o vaxt Google yox, internet yox, heç bir məlumat yox idi və bizə material verirdi ki, gedin bunu öyrənin, tapın. Bax, bu sizə hansısa bir heyvan şəkli göstərirdi. Gedin bunu tapın. Haralarda olur, hansı ölkələrdədir və yaxud hansı bir bitki şəkli göstərə bilərdi və bizə əməli başda araşdırma üçün məlumat verirdi də. Öz yaşımıza uyğun əlbəttə ki. Coğrafiyanı bizə tamam başqa cür öyrədirdi. Özü və o tapşırıqların əsasında indi başa düşürəm ki, əslində bugünün təhsilidir o. O vaxtki Sovet sisteminin təhsilindən kənar bir şeydi də. Çünki o vaxt bizə nə istəyirdilər? Əzbərçilik istəyirdilər, hansı bir qutunun içərisinə salıb eyni dəyərləri, eyni dərsləri öyrətmək idi. Amma bizə yanaşma olmayıb da. Maraqlıdır. Siz mövzunu açanda elə yazarın qızı olduğunu dediniz. Mətnlərə və yazılara olan münasibətiniz necədir? Bu yazı yəqin qabiliyyəti, istedadı deməyim, yəqin ki, qabiliyyətdir. Düzdür, bu Facebook statusları, Instagram statusları səviyyəsində qalır. Çünki tamam başqa bir işdəyim hal-hazırda və heç bir ədəbiyyatla bağlılığım yoxdur. Amma mənim o yazı bacarığım indi işimdə və ümumiyyətlə də hardasa belə lazım olur və görürəm ki, mənim insanlarla bağlılığım elə həmin o yazı üzərindən baş verir. Bu dövrdə məsələn sizin müəssisə də artıq illərdir var və müasir dövrün müəyyən tələbləri vardı. Onlar çünki bizlərin dövründə biz kitablarla çevrili mühitdə böyümüşüksə, indi biraz daha çox sanki tabletlərin, telefonların dövründə böyüyən insanlar yetişir və onlar informasiyanı sanki elə əldə etməyi daha rahat bilirlər. Yenə də orada o konservatizm qalır, yoxsa progressiv bir şey düşünürsünüz o istiqamətdə? Bilirsiniz, təhsil özü belə bir sistemdir ki, o həmişə zamanın tələbinə uyğunlaşmalıdır. Əlbəttə ki, biz bu günləri uşaqları o cür öyrədə bilmərik, necə ki, onların atalarının analarını öyrətmişik və yaxud onların nənələrin, babaların. Bizim bəzi, məsələn, Bakıdakı elə ənənələri yaşadan məktəblərdən problemimiz odur. O məktəblər, o Sovet vaxtında o məşhur məktəblər deyir ki, bu belə getməlidir və bu gün də uşaqlar belə öyrənməlidirlər. Və mənim məsələn ona üsyanım odur ki, bu uşaq başqa bir dövrün uşağıdır. Eyni format mümkün deyil. Yəni biz həmişə çevik olmalıyıq. Təhsil işçiləriyiksə, biz həmişə zamanın tələbinə uyğun yeni metodlarla bu uşaqları öyrətməliyik. Əlbəttə bu dəqiqə anadan olan uşaq məndən yaxşı bilir bütün bu informatika dərsini mənim keçdiyimdən. Bunu eyniləşdirmək mümkün deyil, olmamalıdır belə. Günay xanım, biz hal-hazırda təhsil haqqında danışırıqsa, təhsilin daha çox biznes yoxsa missiya olduğu barəsində danışmaq da düşər. Nə düşünürsünüz? Yəni hal-hazırda tərəzi hansı tərəfdədir? Yəni biznesa
tərəf mi daha çox gedir, yoxsa missiya tərəfə mi daha çox gedir? Bilmirəm valla kimdə necə. Mən təhsilə inanan adamam və mənim üçün müqəddəs mövzular var ki, onun biri təhsildir. Daha doğrusu təhsil dedikdə onun biri elə uşaqlardır. Uşaq çox müqəddəs bir varlıqdır. Ona görə hesab eləyirəm ki, bunun kommersiya tərəfi ola bilər əlbəttə ki, hamımız bir iş üçün pul qazanırıq, amma mütləq keyfiyyəti önə qoymaq lazımdır və dürüst olmaq lazımdır uşaqlarla ilk növbədə. Çünki mövzu onların gələcəyidir. Hansı bir kommersiya maraqlarıma görə bu uşaqdan nəyisə düzgün deməyim, düz yol göstərməyim və onun gələcəyində bu problem yaratsın. Uşaqları xoşbəxt eləmək istəyi özü universal bir istəkdir. Nə düşünürsünüz? Bugünkü uşaqları nə qədər mümkündür ümumiyyətlə xoşbəxt eləmək? Birincisi xoşbəxt eləmək, onları rahat eləmək demək deyil. Çox vaxt biz belə düşünürük ki, hə, indi uşaqlar çox rahat yaşayırlar. Mənə görə uşaq xoşbəxt olmalıdır, amma bu dəqiqə uşağın xoşbəxtliyi üçün onun özünün ehtiyacları var. Bax, o ehtiyacları qarşılamaqdır. Onların maraq çevrəsinə uyğun nələrisə təklif etməkdir. Onları yaşıdları ilə bir çevrədə maraqlı aktivitelər, səfərlər və ümumiyyətlə onları sevməkdir. Uşaq xoşbəxt edən əslində onun çevrəsindəki onu sevməyidir. Əslində odur. Mən elə özüm yəqin ki, təhsilə buna görə gəlmişəm. Çünki mən Sovet sisteminin bir yetirməsi kimi, bir şagirdi kimi heç xoşbəxt deyildim və mənim ətrafımda məni heç nə qane eləmirdi. Müəllimlərin mənə yanaşması məni qane eləmirdi. Özüm üçün o vaxt belə bir ürəyimdə missiyam var idi ki, bir fikrim vardı ki, mən böyüyəcəm, bilmirəm hansı sənətlə məşğul olacağam, amma bilirəm ki, mən böyüyəndə elə bir yerdə olacağam ki, mən uşaqları sevim. Onlara nəyisə verim. Uşağın içində bir istedad var da. O istedadını reallaşdıranda xoşbəxt ola bilir yəqin ki. Sizdə bu ssenari hansı yerdədir? Yəni sizdə daxildə bir istedad olduğunu və bunu necəsə reallaşdıra bilmə məsələsini həll eləyə bilmisinizmi, yoxsa yox? Tək başına yox əlbəttə. Əgər biz ailə ilə birlikdəyiksə və doğrudan da elə olub ki, uşaq çox az yaşında gəlib və biz onu birlikdə dinləyib, həm valideyn tərəfindən, həm bizim tərəfimizdən bir müşahidələrimiz olub. Onun bir neçə deyək ki, aktivitelərə, kurslara sövq etməklə onun hansısa bir bacarığını aşkar edib və o yolda inkişaf etdirmişik. 20 il, 10 il əvvəlki tendensiyalar fərqli idi. Bəs indi nədir sizin məsələn müşahidə elədiyiniz əsas dəyişikliklər hansı istiqamətə gedir? Özüm 28 ildir də artıq təhsildəyim və demək olar ki, dünyada baş verən, ölkə daxili, xarici baş verən bütün reformaları, bütün o proseslərin hamısını şəxsən izləmə imkanım var, olub. Ona görə də belə bilirəm ki, bu barədə danışmağa biraz ona görə ixtiyarım var. Əlbəttə vaxt var idi ki, biz qapalı bir ölkədə yaşayırdıq. Elə mənim öz təhsilim o vaxtda düşüb də. Bizim təhsilimiz klassik variantda gedibsə, indi artıq bacarıq dövrüdür. Həmin o ensiklopedik deyək ki, biliklərin vaxtı keçib və biz artıq təhlil bacarığını, ümumiyyətlə digər bacarıqları, düşünmə bacarığı, təhlil bacarığı, tənqidi düşüncə, yazı, izah etmək, təqdimat bacarıqlarını daha çox üstünlük veririk. Çünki belə deyim də, qabaq biz tarixdə əzbərləyirdik ki, bu müharibə nə vaxt olub? İndi bilməliyik ki, bu nə vaxt yox, o zaten yazılıb o hamısı. Nəyə görə baş verib? Nəyə görə baş verib? Bəli, o təhlil bacarığını, düşünmə bacarığını öyrətməliyik. Sizin bəs özünüzün bu növbəti nəsil nümayəndələri ilə necədir vəziyyətiniz? Onların bu təhsil tərcihləri mi deyək, o proses mi deyək? Mən gələcək nəsli çox sevirəm, bu indi böyüyən uşaqları. Doğrudan da bilmirəm, hərdən eşidirəm bəzi gileylər, böyüklər deyir ki, bu nəsil belə, amma mən onları çox sevirəm. Çox gözəl nəsil yetişir və düzdür, bəlkə mənimlə razı olmazlar, bəlkə də mənim işlədiyim çevrə başqadır, onu da deyə bilmərəm. Mən özəl məktəblərlə çox işləyirəm, o uşaqlarla mütəmadi həmişə təmasdayam və onların o həvəsinin düzgün yönəltsək, düzgün deyək ki, yol göstərən olsa çox yaxşı yerlərə gəlib çıxa bilərik. Sadəcə biraz qorxum ondandır ki, indi biraz bizdə də təhsildə alaq otları çoxdur və bütün bu həvəsi biraz o kommersiyaya, biznesə çevirmək cəhdləri dəhşət çoxdur. O məni qorxudur. Mən əminəm ki, sizin yanınıza böyük ehtimal bir sıra kateqoriyada ailələr gəlir, avtoritar ailələr var, uşağın yerinə özləri qərar verirlər. Ya da ki, özü bilər, sadəcə bir şeylər eləsin, amma nəsə eləsin. Siz necə, məsəl üçün, davranırsınız, necə ünsiyyət qurursunuz bu ailələrlə? Mən əslində ailənin fikrini almağın tərəfdarıyam. Yəni, belə deyil ki, mən ancaq tələbə ilə danışıram və ancaq onun istəyi üzərinə bir yol göstərirəm. Yox, ailənin vizyonu çox vacibdir. Çünki hərəmiz bir ailədən, bir fikirdən gəlirik də. Yəni, onların ailə dəyərlərinə uyğun başqa bir ssenari varsa, yəni mən onu məsləhət görə
bilərəm. Yəni ailənin fikri vacibdirsə, uşağın da bacarığı vacibdir və bunları uzlaşdırmaq lazımdır. Əsas odur ki, kənar qüvvələr onlara çox da belə deyim də fikirlərdən sapındırmasınlar, yayındırmasınlar. Çünki yenə deyirəm, biz təhsildə biraz kütləviliyin tərəfdarı deyiləm. Təhsildə biraz individual yanaşmanın tərəfdarıyam. Çünki doğrudan uşaqlar da fərqlidir, bildikləri də fərqlidir, büdcələr fərqlidir. Bunlar hamısı əlbəttə gəlib bir büdcəyə çıxır sonuçda. Bu fərqliliyi düşünərək yol çizilməlidir. Amma o kütləvilik məni biraz narahat edir. Fərqlilikdən danışmışkən, uşaqların xüsusi psixotiplərini mi deyək, temperamentlərini mi deyək, belə psixoloji xəritələrini mi deyək, çıxarırsınızmı? Alətlər varmı? Mütləq. Onlara məsələn müəyyən bir istiqamət verilirmi ki, sizdə uşaqda budur, buna meylli ola bilər? Mütləq. O əlbəttə. Çünki siz indi belə bir dövrdür ki, hamı gəlib gələcəyin peşəsini soruşur. Gələcəkdə nə lazım olacaq, hansı peşələr lazım olur? Biz qabaq bağlı bir cəmiyyətdəyiksə, indi dünyanın bir hissəsi, yəni bizim artıq necə deyim, bu həmin o konkurensiямız, rəqabətimiz artıq hansısa bir Kitaylı ilə gedəcək. Ona görə düşünürük ki, elə bir sahəni seçək ki, sabahları bizə dünyada ehtiyac olsun da, yəni tək ölkəmizdə yox, dünyada səsimiz gələ bilsin. Bunu başa düşürəm, amma bir şey də var da, yəni texniki deyək ki, biliklərə ehtiyac var, fizikdir, riyaziyyatdır. Bu həmişə başa düşürəm ki, bu fənlərə ehtiyac var, amma düşünmək lazımdır ki, sənin övladın buna yaxın deyil. Elə uzağa niyə gedim də? Mən özüm yazar ailəsindənəm, özüm təhsildəyəm və daha çox kreativ ailəyik biz ailəlikcə. Və mənim övladım sırf sabaha lazım olsun deyə mən onu əgər fizik, kimyaçı və ya nə bilim bir riyaziyyatçı eləsəm, ondan alınmayacaq. Alınmayacaq çünki onun bacardığı başqa şeydir. Onun bacardığı yazmaqdır. Onun gözəl təhlili var, öz qızımla gedir söhbət. Gözəl təhlili var, yazı qabiliyyəti var, danışmağı var, dillərə çox gözəl meyli var. Bundan istifadə edərək onun yolunu o cür çizmişəm. Belə anladım ki, sizdə daha çox komanda da var. Çünki bu Bakı Təhsil Məlumat Mərkəzi indi 20 ildən çoxdur da fəaliyyət göstərir. 28. Artıq 28-dir hətta. Komandanız haqqında istəyərəm biraz öyrənim. Yəni orada necədir proseslər? Necə seçmisiniz? Necə bir araya gəlmisiniz? Özüm kimi, özüm belə deyim, fəlsəfədə, özüm fikirdə olan adamları yığmışam başıma. Biz 28 ildir. Biz Azərbaycanda 97-ci ildən ilk xarici təhsil mərkəziyik və onu deyim ki, biz çox böyüməmişik. Biz baxmayaraq 28 ildir fəaliyyət göstərir və bizdən çox-çox sonra yarananların artıq demək olar ki, hər küçədə bir filialı var. Amma məsələn mən o kütləvilikdən qaçmışam, dediyim kimi kütləviliyə inanmadığım üçün qaçmışam və mən hesab eləyirəm ki, bizimlə işləyən bütün tələbələri mən özüm tanımalıyam. Baxmayaraq ki, bizim doğrudan çox yaxşı komandamız var. Bunu yəni səmimi deyirəm. Çünki mən onları da görürəm. Onların uşaqları sevməsini görürəm. Bizim yay məktəblərimiz var. O sevgini bizim ötürməyimizi görürəm, hiss edirəm və mənim üçün bu inanılmaz dəyərlidir. Bizim komanda üzvləri üçün də bax bu dəyərlər yəni əsas məqsəddir. Uşağı sevməyən zaten bizimlə qala bilmir və özü aralanır bizdən. Ümumiyyətlə komandadan danışanda liderdən danışmamaq mümkün deyil də. Siz bu anlayışı necə izah eləyərdiniz? Necə düşünürsüz və özünüz nə qədər o rola uyğun olduğunuzu düşünürsüz hal-hazırdakı vəziyyətdə? Yəni heç vaxt düşünməmişəm də ki, bu işin başına keçim və hansısa bir əmrlər verim, kimsə mənə qulluq eləsin, itaət eləsin və yaxud nəsə. Mən elə gəlir ki, mən də hamıdan biriyəm bizim mərkəzdə. Uşaqlarla da onların dilində danışıram, işçilərlə də onların dilində danışıram. Səmimiyyətimiz var. Çox böyük çox səmimi bir ortamdayıq ofisdə. Mən elə gəlir ki, sadəcə mən öz sevgimlə, öz o həvəsimlə yəqin ki, liderlik rolunu o cür oynayıram. Yəqin ki, çünki görürəm ki, işçilər də məni təkrarlamaq istəyirlər hərdən. Okay. Yaxşı mənada. Özləri də bunu deyirlər ki, ondan ilhamlanırlar, belə deyək. Bir qədər narahat qalmısınız o məşhur intervyu suallarında verildiyi kimi. Sizin başınıza çətin bir an gəlibmi və oradan hansı nəticələr çıxarmısınız bütün bu yol boyunca? Komanda daxili ola bilər, layihə ilə bağlı ola bilər. Maraqlıdır ki, siz həmin suala necə cavab verərsiniz? Birincisi, biz həmişə çətinliklərdəyik. Çünki əgər bu qədər uşaqla işləyirsənsə, bu qədər bunların universitet işləri var, bunların viza işləri var. Elə yay məktəblərinin özündə o qədər böyük bir məsuliyyət daşıyırsan və çox vaxtı sən qərar verici adam olmalısan. Düzgün qərar verən adam olmalısan. Problem solving deyirlər də. Mən elə gəlir, mən həmişə deyirəm ki, mənim deyəsən ikinci adım problem solverdır Günaydan sonra. Sonra hərdən deyirlər, yox, sən birinci adındır problem solver. Yəni problemi həll edən adam. Bu mənə əlbəttə ki, təcrübəm verir. Hər bir situasiyadan keçə-keçə o səhvləri, əsas odur ki, emosionallığa qatılmayasın. Yəni problem yarananda mən çox emosional adamam, amma mən necə deyim,
bütün hər şeyi çox soyuqqanlı şəkildə o problemin həllinə köklənirəm. Onu həll edəndən sonra nəfəs alıram və sonra başlayıram əsəbləşməyə. Bir sözlə əməliyyat eləyirsinizsə, o cərrah kimi çalışırsınız ki, əməliyyatı bitirəsiniz. Ondan sonra hansı təşviş varsa onu yaşamağa yer qalsın. Həmişə valideynə deyirəm sadəcə ki, mənə mane olma. Sən istəyirsənsə sən o emosiyaları yaşaya bilərsən, amma imkan ver mən işimi görüm. Qoy mən işimi görüm, ikimizə də xeyir olsun, sonra ikimiz də bir yerdə oturub ağlayarıq. Amma biraz da mən istəyərəm bu orientasiyadan ki danışdım. İndi deyək ki, bu uşaqların indi 3 gün, 4 gün belə bir şansı yoxdur da həmin orientasiyadan hələ ki keçməyiblər. Siz qısaca onları xaricdəki təhsilə və yaxud həyata hazırlamaq üçün hansı təlimatlar, hansı məsləhətlər verə bilərsiniz? Birinci, bizim üçün uşağın xaricə getməyi bir iş deyil. Yəni sırf bir belə deyim də administrativ iş deyil. Biz daha dərin baxırıq məsələyə. Yəni bu uşağın ümumiyyətlə yeri xaricdirmi? Xaricdirsə haradır? Mənə elə gəlir bizi fərqləndirən cəhət odur ki, biz universitetlər üçün tələbə yığmırıq, əksinə tələbə üçün universitet seçirik. Yəni biz həmin o hazır paltar satmırıq, uşağın əyninə paltar tikirik deyə bilərəm də, əgər loruq dildə daha desəm. Ona görə mənə vacibdir ki, uşağın əgər əvvəldən yolu düzgün seçilibsə və onun sonrasını da, o sonraki yolu gətirməkdə də artıq böyük problemlər yaşamır. Yəni o uşaq əvvəldən düzgün yoldadırsa. Bir də iki mərhələsi var da. Onlar çünki düşünürlər ki, əksəriyyəti gedib təhsilini də, sonra karyerasını da orada davam elətdirsin. Böyük ehtimal elə orada da qalsın. Sonra bizim kimi insanlar var, hansılarına ki, il ərzində tez-tez deyirlər ki, bəs siz niyə çıxıb getmirsiniz? Bəs bunun fonunda necə eləyək? Bu nəsli kim yetişdirəcək? Çox belə qəliz və həssas məqamdır. Mən ona görə çox sevinirəm ki, mən sizinlə bugün həmin bu mövzuları müzakirə eləmək nəsib oldu. Biraz düzdür, bir sıra ailələr, mən indi şəxsi təcrübəmdən görürəm bunu, çünki yanıma çox gəlirlər, sırf o yazıçılıqla bağlı məsələlərdə. Onu bir iş kimi, peşə kimi olsa görmürlər. Və o filtrdə o sənə qazandırmaz, yəni bunu kənara qoy. Amma siz indi Çin dediniz, Çin hökumətinin maraqlı bir кейsi var. Onlar uzun müddət ABŞ-la rəqabətdə uduzurdu. Həmişə istehsal olunan məhsulun bir növ nüsxəsini çıxarırdılar və hökumət səviyyəsində düşündülər ki, biz niyə özümüz nəsə eləyə bilmirik? Bunu gedin bir araşdırın da, oradakı bu mühəndislər nə ilə qidalanır, necə böyüyürlər və gəldi araşdırmanın nəticəsi ona dirəndi ki, Amerikada yaşayıb işləyən mühəndislərin demək olar ki, əksəriyyəti uşaqlıq illərindən fantastik əsərlər oxuyublar. Və bu artıq onların hökumət strategiyasının bir parçasına çevrildi və əsərlər də yazılmalıdır şübhəsiz ki, yerli müəllifləri eləməlidir bunu. Ona görə sanki o illərində valideynlərlə arasındakı o dialoq tam qurula bilməsə, onu sadəcə bir filtr və süzgəcdən keçirsələr ki, hə, yəni bu sənin gələcəyində karyerana bir xeyir verməyəcək bir şeydir. Biz elə кейslər olanda necə edirsiniz onu? Maraqlı gəldi ki, məsələn, onun uşağla o psixoloji amili necə danışılır və yaxud ailəyə bir şey deyə bilirsiniz, yoxsa baş verir hadisə sonra artıq fəsadları ilə? Fərqli olur situasiyalar. Elə valideyn var ki, uşaq balaca ikən gəlir, elə valideyn var ki, artıq işdən keçəndən sonra gəlir, uğursuzluqla rastlaşandan sonra gəlir. Elə valideyn var, sənin dediyin sözü eşidir, eləsi var, ümumiyyətlə eşitmir, öz bildiyini deyir. Eləsi var, ona yalan satmaq daha asandır ki, onu başqaları eləyir, mən eləmirəm. Valideynlə o təması quranda da nəticələr fərqli olur. Mənim başa salmaq istədiyim odur ki, əgər deyək ki, MUN sizin o dediyiniz həmin o debat proqramı, bəli, çox məşhurdursa, bu o demək deyil ki, sənin övladın üçün də bu lazımdır. Bəlkə sənə başqa bir şeylər və yaxud olimpiadalar, indi çox sayda olimpiadalar var. Əgər sənin övladın riyaziyyatçı deyilsə, bunu məcburi o olimpiyadaya hazırlaşmaq lazım deyil. Bax, onu başa salmaq istəyirik, amma hər valideyn başa düşmür. Nə üçünsə bizim valideynlərimiz daha çox dərs yönümlüdürlər, çünki özləri elə oxuyublar. Onlar bugünün tələbini çox da başa düşmürlər və ya ciddiyə almırlar. Biraz da sanki onlar uşaqlarını yarışdırmaqla da məşğul olurdu. Bax, mənim uşağım bunu eləyə bilir. Mən çünki bir neçə tələbəmdən vaxtilə eşidirdim ki, mən piano ifa eləməyi sevmirəm, amma mənimkilər məni məcbur edir ki, indi gələcəklər, bazar günü hazırlaş, səni göstərəcək də bir növ. O, onun əslində travmatik bir təcrübəsidir, amma ailədə o şey var ki, hə, okey, yəni, bax, biz bunu elədik. Amma xaricə sanki uşaq gedəndə o, orada bir mühit görür və o mühit, mən yadıma gəlir, biz getmədən öncə 23 il əvvəl bizi orientasiya günündə apardılar. Getmiş o məzunlar danışırdı ki, onu belə elə, bunu belə elə. O yaxşı bir təcrübə idi. Düzdür, danışdıqları qədər oldu, hətta gözləmədiyim başqa şeylər oldu, amma maraqlı bir məktəb idi. Siz sanki o iki fərqli cəmiyyətin körpüsüsünüz, məsələn, gedib gəlirsiniz. Nə görürsünüz? Dəyərlər orada toqquşubmu, yoxsa arada artıq konsensus yaranıbmı, oxşarlıqlar çoxalıbmı, yoxsa biz yenə də elə bir qalırıq özümüz tərəfdə ki, yəni uşaq qayıdır, amma eyni qayıtmır. Belə deyim də, xaricdə bəli, mən tez-tez oluram, həmin məktəblərə də tez-tez gedirəm, universitetlərə də gedirəm və gördüyüm nədir ki, doğrudan da hər şeyin
təbii yolla başa gəlməyi uğur qazandırır. Bizdəki yenə də deyirəm, həmin o çərçivə baxışı nəticə vermir. Məsələn, Ivy League universitetləri, Liga Plus-a dildə olan universitetlərdir və hamı onun üçün can atır. Amma gördüyüm bilirsiz nədir? Ora elə tələbələr daxil olur ki, elə tələbəni götürür ki, o çox təbii surətdə həmin uşaq yetişib, öz maraqları dalınca gedib, arzulayıb, istəyib və özünün şəraiti bacarığında ən yaxşısını edib və o universitetlərə qəbul olub. Yəni süni şəkildə uşağa sertifikat yığmaqla, uşağa hansısa bir öhdəlikləri boyuna qoymaqla o işlər əmələ gəlmir. Bunu görə-görə də gəlirik də. Mən indi o təcrübədən istəyərdim elə paylaşım ki, həmin o sizin o məkandakı 2002-ci ildə yadımdan çıxmaz inşa hissəsi var idi imtahanda. Bizdə orada həmin moderator demişdi ki, qrammatik səhvlərə çox da fikir verməyin. Əsas sözünüzün canı nədir, onu deyin. İdeya. Çox maraqlıdır ki, həmin vaxt mən özüm belə hip-hop istiqamətində çox sevdiyim proseslər baş verirdi və həmin o məkanda da böyük bir konsert baş verirdi və əksər iştirakçı o konsertə qaçmağa çalışdı. Çünki o vaxt indi yaşamır, amma Hüseyn Dərya idi, Rəşad Xosa idi, Liga X kimi komandalar. Əksəriyyətimiz tələsik yazıb çıxmışdıq. Mən biraz bir oturdum, çünki yazı yazmaq özümə çox xoş gəlirdi. Amma o söz heç vaxt yadımdan çıxmır. Məsələn, bizdə mən onu çox görmüşəm. Mükəmməliyyətçilik var. Yaxşı alınsın, sonra paylaşın. Səhvlərim olmasın. Sanki o xarici onu düzəldir. Özün ol, səmimi ol. Bax, həmin o dediyimiz o top universitetlərində essedə axtardıqları əslində odur. Səmimi ol. Bəlkə çox bəsit bir mövzuda yazacaqsan, amma elə bir dərin hisslərə toxunacaqsan ki də sən yəni minlərlə, milyonlarla application gəlir, sənəd gəlir, esse gəlir. Onlara oxuyanın necəsə sən toxunmalısan. Sən öz səmimiliyinlə, özün olmaqla toxuna bilərsən. Əsas ideyadır. Bax, bizim uşaqlardan ən çox gördüyüm odur ki, ideya yoxdur. Esse yazmalıdır, amma essenin mövzusunu tapa bilmir. Çünki məsələn, suallar verirlər də sənin həyatında ən çətin vaxtın və o period sənə, o çətinlik sənə nə öyrədir? Bunu 11-ci sinif uşağı yazmalıdır. Ana oturub yanında deyir ki, heç qoymuşuq ki, uşaq çətinlik görsün. Görməyib, bax, nə yazsın? Siz hardan, nə olsun ki, 1000 dənə müəllim yanına gedib, nə olsun ki, A-starlarla, 5-lərdən oxuyur, 100-dən 100 alır. Onunla deyil axı. Yəni bu bizdə bilirsiniz nədir? Akademik göstəricilərə çox fikir verirlər. Emosional amma inkişafın üstünə düşmürlər. Bax odur məsələ. Ona görə olimpiyada gedirlər, yay məktəbinə getmirlər və deyirlər olimpiyada daha vacibdir, çünki onun sertifikatı var. Amma ki, yay məktəbinə getsə, uşağın öyrəndiyi daha çox olacaq. Çünki o müddət olaraq daha uzundur. Orada emosional inkişaf gedə bilər də. Bunu valideynlər nə üçün nəzərə almırlar? Hətta mən sizə deyərdim ki, bu qar topu daha da böyüyür. Məsəl üçün şirkətlərdə işləyən bir çox insanlar olub, onlar sonradan müraciət edirlər. Executive MBA-də də yəni inşalar var. Ya oradakı çıxış yolları var. Amerikadan kimisə tuturlar, o yazır çox yaxşı məbləğlərə. Ya da gəlirlər yerli müəllifləri tapırlar ki, bəs mənim həyatımı sən bir dənə eşit, analiz elə, onu bir parçalara böl. Bir şeylər alındıraq, 7 sözlü bir inşa yazılsın. Buradan da gəlir o yazı bacarığı. Sonra da gəlir müsahibə, o müsahibədə də həmin o yazı bacarığını ötürə bilmir. Çünki özü yazmayıb. Bəli. Buradan vacib mesaj. Bəli, vacib mesaj odur ki, onda çalışmayın da, göstərin, olan bir şeyi göstərin. Bir də ki, alındırın onu. Çalışın, özünüzü, bax, mən valideynlərə onu demək istəyirəm. Çalışın, uşağı dinləyin. Onun bacarıqları üzərinə bir şeylər qoyun. Qərb təhsilində də belədir. Sənin ən çox istedadlı olan tərəfindən müəllim tuturlar, zəif tərəfindən yox. Çünki sənin uğurun həmin o istedadlı tərəfindən gedəcək. Yəni uşağın yazısı yaxşıdır, riyaziyyatı zəifdirsə, riyaziyyat müəllimi tutmur, yazı müəllimi tutur ki, o daha da mükəmməlləşsin. Bu arada indi yadıma düşür, orada xaricdəki ailələrin uşaqları ilə münasibəti bizə baxanda biraz çox fərqlidir də. Orada sanki uşaqlara o Spartalılar kimi davrana bilirlər. Müəyyən yaşa çatdın, qərar ver. Ya bizimlə qal, amma kirayə ödəyəcəksən, ya da get həyatını necə istəyirsən elə də qur. Biz bura qədər səni gətirə bildik. Bizdə sanki o yaş hələ də 30, 35, 40, 45-ə qədər davam edir. Bunun yaxşı tərəfləri var o mənada ki, bizdə ailə dəyərləri bizim üçün vacibdir. Biz uşaqlarımıza çox bağlıyıq. Gözəl ailələrimiz var. Mən bunun məsələn bir yaxşı tərəf kimi görürəm, amma o gözəli cəmiyyət olaraq biz biraz uşaqları o qədər rahat böyüdürük də. Onlar doğrudan da bizim bir ingilis müəllimimiz var. Hamı onun dərsinə yazılmaq istəyir. Ən bahalı müəllimlərdən də biridir. Hamı da onun dərsinə yazılmaq istəyir. Çünki ingilisdir və ingilis olduğu üçün deməli ingilis ən yaxşı bu tədris edəcək o məqsədlə. Onun yanına 9-cu sinif uşağı gətirəndə deyək ki, IELTS üçün həmişə deyir ki, kəsir. Deyir ki, 9-cu sinif xaricə istəyir. İngilis məktəbində oxur, lazım deyil ona ingilisli. Gedin ona metro kartı alın. 3 dənə nöqtə göstərin şəhərdə, qoy getsin son nöqtəyə çıxsın. Onları öyrədin uşaqlarınıza deyir. İngilisli öyrətməyin. İngilis dilində də onsuz da bildikləri ancaq odur. Elə sizin o mövzuya əlavə olaraq o Çində uzun müddət yaşamış bir ailənin övladı idi. Xanımdan biz soruşduq ki, bu təlim prosesində sizin ən böyük nailiyyət nə olub? Deyir ki, xalam gilə özüm
metro vasitəsilə gedib çıxa bilmişdim. Həyatı boyu bu maşın, xidməti maşın, sürücü, həm özəl məktəblərdə onu çox görürsən. Mən sizdən tam razıyam ki, sanki onlara hələ o real həyatı dadmağa icazə vermirlər, tələsmirlər. Ailələrə qısa da olsa bir xüsusi bir xəritə, xüsusi bir istiqamət verə bilirsinizmi? Əlbəttə, əlbəttə. Mən ona görə həmişə yay məktəblərini məhz o məqsədlə deyirəm. Çünki mənə elə gəlir ki, yay məktəbləri uşağın inkişafında çox böyük rol oynayır. Birincisi ailədən kənar, 2-3 həftə, 1 aymı bir müstəqillik yaşayır. Halbuki bu tam da müstəqillik deyil, çünki uşağın 18 yaşı yoxdursa, xaricdə ona qarşı bir himayə var, özdə belə möhkəm himayə var. Əgər bu yaxşı məktəbdən gedir söhbət, əlbəttə ki, onda seçmək bacarığı olmalıdır. Yəni o uşaq orada öz başına deyil, amma valideyndən uzaqdır ən azından və yeni bir şəraitdədir. Bax bu özü hər yaşında öz yay məktəbi, öz treninqləri, öz səfərləri var. Bunları mən həmişə məsləhət görürəm. Ola bilər o valideynlərdən biri izləsin bu verilişi, amma tam uzaqdırmı bilmirəm. Mən real case bilirəm. Ştatlardan birində mühəndisliyi oxuyur oğlan, ana çox sevir oğlanı və marketdə işləyən bir Amerikan vətəndaşını tapıb ona artıq telefon nömrəsini verib, göstəriş də verib ki, bir şey lazım olsa xəbər elə. Yəni ora qədər aparıblar həmin məsələni. Mənə elə gəlir ki, o sizin dediyiniz kimi də övladlarımıza o bağlılıq bitməyəcək. Qalır başqa bir sual. Mən özüm bir yazıçı kimi mənə maraqlıdır da. Ümumiyyətlə hər bir insanın gördüyü iş var və ikinci həyatı var. Qaraj həyatı deyirəm də. O sakitlikdə, axşam vaxtı sizin o qarajda başqa bir alternativ həyat varmı, hansını ki yaşayırsınız və onu biraz daha böyük bir şeyə çevirmək istəyirsiniz? Mənim əslində çox rəngarəng həyatım var. Baxmayaraq ki, işim yetəri qədər stresli işdir, vaxtımı çox alır, günümü, həyatımı çox alır, həyat tərzimdir işim. Amma mənim belə deyim, digər həyatım var. Mən çox dostlarımı sevirəm. Mən dostlar məclisində çox istənilən bir dostam. Yaxşı həmsöhbətəm, yaxşı evladam, anayam, yaxşı. Yəqin təvəzzükardan uzaqdır demək, amma yəni insan bu yaşda bu etirafları eləməlidir heç olmasa. Mənə elə gəlir ki, çox hobbilərim var. Çox gözəl bişirirəm. Çox estetik zövqüm var. Mən xoşlayıram hər şeyin ən gözəlini. Rəngləri sevirəm. Hərdən özümə zarafatca rəngşünas deyirəm. Mənim inanın ki, işim olmasa o qədər maraqlı həyat yenə də özümə qurardım ki, əminəm. Mənə elə gəlir ki, siz o bişirmənin alternativ bir yolunu tapmısınız. O mətbəxdəki uşaqlar, onların istedadları, ailələr və onların кейslərini bir-birinə qatıb çox ləziz bir yeməyi ortaya qoya bilirsiniz. Mənə elə gəlir ki, insan bir işi yaxşı gördüsə, o bir işlərə də yansıyır. Mənə belə gəlir ki, əgər bir işdə sən uğurlusansa, o uğuru tapmısansa, artıq o uğurun açarı səndə hardasa vardı, o yolu bilirsən. Çünki mən məsələn həyatımın bir məqamında deyək ki, xeyriyyə işlərinə qoşuldum və orada çox uğurlu oldum. İnanmazdım buna ki, bu qədər mən o işdə fəal olaram və yaxşı nəticələr əldə eləyərəm və zaman-zaman hansı bir işə qoşulduğumda da görürəm ki, alınır. Ona görə deyirəm ki, haçansa bu işdən kənar olsam ki, ömrü boyu eyni işi görəsi deyiləm. Mənim də bir retirement vaxtım olacaq. Nə deyirlər ona? Siz xüsusi bir dövr gözləyirsiniz. Bəli, dəniz kənarında yaşayacağam, çox gözəl əl işləri eləyəcəm, yəqin ki, gözəl tələbələr yığacam başıma. Yaxşı olacaq. Mən belə hiss elədim ki, sizin enerjiyada ikisini də birlikdə eyni anda eləyə biləcəksiniz. Siz çox sağ olun ki, bizim dəvətimizi qəbul elədiniz və bizə ümumiyyətlə ailə, təhsil, ümumiyyətlə bu xaricdəki məsələlərlə bağlı çox vacib məqamlarda kömək və istiqamət verdiniz. Sizə uğurlar arzu edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm bu suallar, səmimi söhbət apardığınız üçün. Yenə də burada baxanların hamı demək istəyirəm ki, uğurun yeganə ssenarisi yoxdur. Çalışın özünüzü eşidin, öz yolunuzu gedin. Mütləq yaxşı olanda işin yaxşı olur. Çox xoşuma gəldi. Uğurun ssenarisi bir dənə deyil. Bir də Oscar Wilde var idi. O deyirdi ki, özünü seç, çünki başqa adamların seçiblər hər birinin hekayəsini. Podkastımızın bir ənənəsi var və həmin ənənəyə əsasən hər bir qonağımız bizim izləyicilərimizə həyatlarını dəyişmələri üçün, bir əlavə dəyər qatmaları üçün bir məsləhət verir. Sizin məsləhət nə olar? Mən bir pozitiv insan olaraq yəqin ki, məsləhət verərdim ki, arzulamağı unutmayın. Çünki bir şeyin oturub fikrini çəkincə, yaxşı olar ki, digər tərəfdən baxasınız, arzulayasınız, yaxşı enerjinizi ötürəsiniz, o iş mütləq alınacaq.